Salam əziz izləyicilərim, kanalıma hoş gəlmişsiniz. Bugünkü videomda tam ölçülü, hər kəsin hazırlaya biləcəyi un halvasının, tər halvanın hazırlanmasını sizinlə paylaşıram. Əvvəlcə şərbəti hazırlayıram. Bunun üçün 1 stəkan su, 1 stəkan da şəkər tozu götürmüşəm. Su ilə şəkər tozunu qazana əlavə edəndən sonra qazın üzərinə yerləşdirib şərbəti pişirirəm. Ara sıra qarışdırıram. Şəkər tozu əriyəndən sonra şərbət qaynara düşür. Qaynara düşəndə şərbətə çay qaşığının ucunda az sarı kök əlavə edib qarışdırıram. Şərbəti çox qaynatmıram. Elə qaynayan vaxtdan 1 dəqiqə qaynadıram. Sonra qazı söndürüb ocaqdan götürürəm. Şərbət qalır, tam soyuyur. Halva üçün 2 stəkan un götürmüşəm. Hər bir xanımın evində olan stəkandır. 200 qram da kərəyağı. Əvvəlcə kərəyağını halvanı çalacağım. Taviya əlavə edib əridirəm. Yağ əriyəndən sonra qarışdırıram. Köpüyü biraz yatandan sonra unu əlavə edirəm. 2 stəkan unu. Taviya əlavə edib qarışdırıram. Biraz qarışdırandan sonra halallıq üçün bir çimdikdə tuz əlavə edirəm. Unu yağa əlavə edəndən sonra qarışdırıram. Əvvəlcə biraz bərk olur, qarışdırmaq çətin olur, amma un qovrulandan sonra sıyıq halına gəlir, onu da qarışdırmaq da çox asan olur. Əlimi çəkmədən qarışdırıram. Unun rəngi qızılı rəngə dönənə qədər yaxşı qarışdırıram. Unu çox qızartmaq olmaz. Əgər çox qızararsa, onda halvanın dadı acı olur. Ona görə unu çox qızartmaq olmaz. Elə biraz rəngi qızılı rəngə dönəndən sonra hazırlamış olduğum soyuq şərbəti üzərinə əlavə edəcəm. Əlimi çəkmədən qarışdırmaqda davam edirəm. Təxminən qazın aşağı xodunda bir 30 dəqiqəyə yaxın vaxtda unu yağda qovururam. Artıq demək olar ki, unun rəngi dəyişib, qızılı rəngə çevrilib. Belə olduqda şərbətin əlavə edirəm. Şərbət ılıq olmalıdır. Şərbətin hamısını birdən əlavə eləmirəm. Az-az əlavə edib qarışdırıram. Şərbət bitənə qədər az-az əlavə edib yaxşı-yaxşı qarışdırıram. İlə qarışdırmaq lazımdır ki, içində topaqlar qalmasın un. Mən halvanı 2 stəkan un ölçüsündən hazırladım, amma daha çox hazırlamaq istəyənlər ölçüləri artıraraq daha çox hazırlaya bilər. Belə gördüyünüz kimi halva artıq pişib hazırdır. Qazı keçirirəm, 1-2 dəqiqə gözlədirəm, sonra isti-isti qablara yığıram. Çox hissəsini bir iri qabda servis edirəm. Amma halvanı bu ölçü ilə hazırladıqda 6 ədəd halva qabına çox rahatlıqla yığmaq olar. Daha çox hazırlamaq istəyənlər ölçüləri artıraraq daha çox hazırlaya bilər. Üstünü qaşıqla hamarlayandan sonra bəzək vururam. Siz öz zövqünüzə görə istədiyiniz kimi halvanın üzərinə bəzək vura bilərsiniz. Halva artıq hazırdır. Tam soyuyandan sonra da biraz bərkiyir, yağını bıraxır, çox gözəl halva alınır. Halva üçün istifadə elədiyim ərzaqların ölçülərini videomun açıqlama bölümündə də qeyd eləmişəm. İlk hazırlayan xanımlar belə bu ölçü ilə tam əminliklə halva hazırlaya bilər. Siz də hazırlayın. Allah hamıya gözəl günlərdə halva çalmağı qismət eləsin. Videomu izlədiyiniz üçün sizə öz təşəkkürümü bildirirəm. İzlədikdən sonra bəyən düyməsini basmağı, əgər abunə deyilsinizsə, abunə olmağı unutmayın. Sağ olun, yeni videolarda görüşənədək.